Salam, ben Gülya Mehra, sevimli dad kanalıma hoş gelmişsiniz. Bugün bize güzel qar yağıbdır, biz de istedik ki biraz şehre çıkaq. Şehre yok, məhlənin həyatına uşaqlardan gəzək. Hə kızım? Balacam çok hoşlar qarı, balkondan baxanda özünü yere atmaq istedir, yani o dərəcədə. Hava da hele de çok soyuq değil, yaxşıdır, maruz yoxdur. Kızım! Məhdər qalıbdır ki, bu nədir belə? Al, bax. Bu da mənim böyük kızım Angelina'dır. Yerdə ağanıyır. Kızım, su olasın, üşüyəsən. Məhləmizin həyəti. Bu mənim balaca kızım Rusalina'dır. Tanıyanlar tanıyır. Xalalara salam de. Rusalina, xalalara salam de. De salam. Salam de bacılar Angelina. Salam de. Utancaqdı biraz. As yavaş yavaş. Çok. Korkur Angelina. Она боится. Да, она боится. Все, все. Gizicjan. Nə qədər bacı səni? Ak elə. Angelina durğuz onu. Su olacaq hər yeri. Sonra donacaq. Söz sirkələ. Ok. Hə, belə. Biraz gəzəcəyim, gəzdikcə də göstərəcəm sizə. Həm də ki, bugün qəşə fotosessiyalar etmək istəyirik qarda. Neçə vaxtı qarda şəklimiz yoxdur. Gəl qızı, gəl. Bura gəl. Oyna kızım, oyna. Angelina.
Bacısı nə eləyirsə onu eləyir. Biz gördüyünüz kimi doyunca qartopu oynadıq. İnan ki da bezənə qədər. Mən babam da bacısı nə eləyir onu təkrarlayır. Hə qızım, donmam sanki hələ. Deyəsən Rusalina biraz donub. Bu burnu, sifəti, yanaqları hamısı qıpqırmızı olub. Bax. Bax halalara. Can bebe, can. Angeli, dur ayağa, soyuqdur. Neyini uşaqlar, gidək evə bir şey. Donmadız. Bir on bilən balaca xəstələnəcək. Deyəsən burnu axır, hə? Angilla qorxursan? Kuku! Lap kənd yadıma düşdü. Çox darıxmışam kəndimiz üçün. Bu rus toyuqlardı. Rusalina! Ruskuy! Videolarımın çoxsundakı xoruz səsi, bax bunların səsləridir. Düşür. Bir xanım yazır ki, lap kənd yadıma düşdü. Hər şey bir yana, o toyuğun xoruzun səsi mənə ləzzət elədi. Bax, həmən bu xoruzun səsidir ki, videolarımda düşür. Əziz izləyicilər, sizə onu da qeyd etmək istəyirəm ki, yeni bir kanal var, mətbəx kanalı. Mən sizi o kanalla tanış eləmək istəyirəm, Dadmad kanalı. Çox maraqlı reseplər paylaşılır, təamlar çox ləzzətli. Xarici və rus mətbəxindən də yeməklər, xörəklər paylaşılır. O kanalın linkini, Dadmad kanalının linkini videomun açıqlama hissəsində və sonunda paylaşacağım o linkə daxil olaraq Dadmad kanalını göz gəzdirə bilərsiniz və bəyənsəniz abunə də ola bilərsiniz. Məsləhət görürəm hər birinizə. Və bugünkü vlogumu sona çatdırıram, bağlayıram. Çünki çox soyuqdur, uşaqlar da yetərincə istanıblar, donublar. Qorxuram ki, xəstələnərlər. Ona görə də biz evə getməliyik. Sağ olun, sağlıqla qalın. Ümid edirəm ki, izlərkən darıxmadınız. Çox maraqla izlədiniz. Özünüzə yaxşı baxın. Yeni videolarımda görüşənə dək. Angeli.